Salam dəyərli izləyicilər, sizlər üçün Binəs Abxaz arasında Ülvi Şadlıq Saray deyilən ərazidə marşrutdan 3,2 dəqiqəlik məsafədə bu gözəl, super ideal, şipşirin bir evimizin çəkilişindəyik. Həyət hissəsinə rahat 3 maşın yerləşir. Gördüyünüz kimi qaraj hissəsi çox genişdir, qoşa daşdan ibarətdir. Və bu hissədə yerləşir dostlar. Geniş zal studiya mətbəx gördüyünüz kimi istifoldan ibarətdir. Qaraj hissəsində dediyimiz kimi 2 maşın yerləşir və hər tərəfindən keçid mümkündür. Vaxtımızı itirmədən dostlar keçirik ikinci mərtəbə ilə sizi inşallah tanış edəcəyik. Dostlar gördüyünüz kimi geniş bir pillələri var. Həqiqətən də çox ideal bir evdir. İlk öncə tanış olduğumuz belə bir girişlər koridordur. Aboylar zövqlə vurulub. Aboy zövqü həqiqətən çox superdir. Bu hissədə yerləşir geniş bir mətbəx hissəsi. Qoşa daşdan ibarətdir. Panorama pəncərələrinə qədər qoyulub. İkinci bir yataq otağı mövcuddur. Bu hissədə yerləşir sentr qoşaq hissəsi. İstipoldan ibarətdir. Belə bir geniş yataq otağı mövcuddur. Və dostlar, solda isə belə geniş zalımız mövcuddur. Çox gözəl bir yerdə. Həqiqətən də qiyməti ekranda qeyd olunur. Allah alana da, satına da xeyir versin.